Salamu alaykum. Hardayam? Hökməldəyəm. Gəlmişəm isə bir dənə Hökməli qob yolunda bir dənə iki otağlı, təmirli ev çəkməyə, şəxsi tikilidir, üstü navestdir, yəni maşını saldığın navez. Maşını girir. Və bura podvalıdır. Podvalı da yəni burada şurub var, quraqlıqdır. Artıq nar istəsən yığa bilərsən. Bu həyətə təkcə bu deyil, ha, yəni burada da həyət var. Arızi qapısı da var. Əslində tovuca da saxlaya bilərsən. Özü üçün belə düzəldi. Bura hər kimi düzəldi. indi tovuca saxlayırmış. E, Burada hələ üzgü maçın ayrıca yeri də var, basen də var. Yol var. Hə, yol da var. <laughs> so, baxın, yəni normal özünə şərait qoyub. Yəni evin qiyməti də münasibdir. 28.000 manatdır. Amma belə normaldır, şəxsi tikilibdir. Bu da qeyri-balaca evlər. 30-33 m2-dən azdır, kiçik otaqlar. Yəni gəldik bir dənə sağda zaldır. Yəni pəncərəsi öz həyətinə baxır. Yanıb da bir dənə normal zalımız var. Qoşa daşdır, yəni göründüyü kimi. 10 dəvələndirsiniz. Ola, mən də boş-boşuna gəl çəkiramaydı. Alın da da izləyərlər. Nə qədər içəcəklər? Satış yoxdur. Ağlaşma qurmuşuq. Gəlin alın inşallah. Kunavel də qalır. Da nə istəyirsiniz? iltə də sala bilmirəm təzəcə evləri. Burda da bir dənə həyətə baxın, məhliyə baxın. Baxın, baxın, qızım kişi də ordadır. Pəncərlərin rəşətkaları da var. Yəni təmirlə evdir də, yəni nə olmalıdı 28 min. Burda da hamı ayaq olsun. Sonuncu eldir. Şığı yandırır, yerdən lampçka da alasınız. Əlaqə saxlayın, inşallah Wi-Fi var, F telefonu, Wi-Fi-ə, yəni yana... nəyə belə hamsi çaysında qalacaq 28000 deyir. Gəlin özünüz də söhbət eləyin. 5-dən 3 sağ olun.